Ümumdünya Səhiyyə Təşkilatının Cenevrədə yerləşən mənzil qərargahında dünyanın 100-ə yaxın ölkəsindən olan jurnalistlərin qatıldığı video konferans keçirilib. Konferansda Azərbaycanı Real TV təmsil edib. Təşkilatın icraçı direktoru Michael Ryan, eləcə də sədir Tedros Adhanom Ghebreyesus əməkdaşımızın sualını cavablandırıblar. Teşekkür ederim. Biz indi Pakistan'dan Azerbaycan'a keçid alırıq. Kamran from Real TV. Kamran, can you hear us? Hatta Real TV'den Kamran'dı. Her vaxtınız xeyir. Xatırlatmaq istərdim ki, siz ötən həftə Türk dilli dövlətlərin növbədən kənar iclasına qatılmışdınız və Azərbaycan da bu dövlətlər arasında əhəmiyyətli yerə malikdir. Amma bizi təbii ki, ölkəmizdəki mövcud vəziyyət narahat edir. Yəni, 56, məsələn, 56 yeni yoluxma faktı bugün qeydə alınıb, 53 nəfər isə sağalıb. Ümumiyyətlə, Azərbaycandakı mövcud vəziyyəti necə dəyərləndirirsiniz? Mən istərdim ki, cənab baş direktor bu suala cavab versin. Kamran, suala görə təşəkkür edirəm. Ötən həftə Türk dilli dövlətlərin iclasında yığışdığımızdan bəri aldığımız məlumata əsasən, Azərbaycanda koronavirusa yoluxanların sayı 1149 nəfərdir. Bu da dünyanın başqa dövlətləri ilə müqayisədə kifayət qədər aşağı göstəricidir. Onu da qeyd edim ki, ötən həftə dünya ölkələri üzrə yoluxmalar 80%-ə qədər artıb. Başqa dövlətlərdə bu çox böyük artımdır. Müqayisə etsək görərik ki, Azərbaycanda bu nisbət aşağıdır. Bu müsbət aldı. Ona görə də hesab edirik ki, Azərbaycan bugünkü ehtiyat tədbirlərini bu səviyyədə davam etdirməlidir. Ehtiyat tədbirləri stabil vəziyyətin davam etdirilməsini təmin etməlidir. Bu ehtiyat tədbirləri də özünü təcrid, fiziki məsafənin saxlanması, əhalinin gigiyenik qaydalara əməl etməsidir ki, Azərbaycan bunu mütləq şəkildə davam etdirməlidir. Bunlara əhali əməl etməsə, stabilliyi pozula bilər. Ümid edirik ki, Azərbaycan malik olduğu stabil vəziyyəti qorumaqda davam edəcək. Thank you very much, Dr. Ryan. I would like to add to that is biz Türk dilli dövlətlərdə vəziyyətin stabil olduğunu gördük. Bu vacib toplantı idi. Türk dilli dövlət başçılarından savayı, mən həm də Asiya və Afrika dövlətlərinin başçılarıyla görüşlər keçirmişəm. Region dövlətlərinin əməkdaşlığı çox vacibdir. Region dövlətlərindən başqa biz qlobal formatda dövlətlərin bir-biri ilə əməkdaşlığına keçid ala bilərik. İlkin olaraq milli zəmində əməkdaşlıq, sonra regional əməkdaşlığı, daha sonra isə dünya dövlətlərinin qlobal şəkildə əməkdaşlığı və bir-birinə yardımı vacibdir. Məhz bu cür əməkdaşlıq, bu cür dəstək bizə bu virusla mütəşəkkil və effektiv şəkildə mübarizə aparmağa imkan verəcək. And efficiently.